Bakının Səbail rayonunda baş veren sürüşmə nəticəsində bir neçə gün əvvəl təmizlənən Badamdar şose yenidən bağlanıb. Kütləvi informasiya vasitələrində verilən məlumata görə hadisə nəticəsində yaxınlıqda olan restoranın pəncərəsi sınıb. Səbail rayon icra hakimiyyətinin başçısı Vüqar Zeynalov hadisə baş verən əraziyə gəlib. O, açıqlamasında bildirib ki, Badamdar qəsəbəsi ərazisində yerləşən sürüşmə zonasında yenidən aktivliyi müşahidə olunub. Bundan əlavə, Ekologiya və Təbii Sərvətlər Nazirliyi də əraziyə baxış keçirib. Stat. Əraziyə baxış zamanı məlum olub ki, 28 yanvarda baş verən sürüşmə hadisəsi nəticəsində axıb gəlmiş sürüşmə kütləsinin təbii amillər, əsasən də son zamanlar atmosfer yağıntıları nəticəsində yerinin dəyişməsi qeydə alınıb. Əslində, gruntun yer dəyişməsi ümumilikdə sürüşmə prosesinin aktivləşməsi kimi qiymətləndirilməməlidir. Bu, sadəcə dayanıqlılığı pozulmuş suxur kütləsinin yer dəyişməsi kimi qiymətləndirilir. Statın sonu.